Şuşada qurulan ilk modul tipli xəstəxana fəaliyyətə başlayıb. İcbari tibbi sığorta üzrə Dövlət agentliyinin idarə heyəti sədrinin müavini Nigar Bayramova bildirib ki, Şuşa modul tipli xəstəxana ölkədə səhiyyə infrastrukturunun təkmilləşdirilməsi istiqamətində atılan növbəti addımdır. Vətəndaşlar xəstəxanada icbari tibbi sığortanın xidmətlər zərfi çərçivəsində tibbi xidmətlərdən ödənişsiz istifadə edə biləcəklər. Modul tipli xəstəxana oksigen generator sistemi ilə təchiz olunub. Xəstəxanada təcili tibbi yardım, poliklinik nika, laboratoriya, funksional diaqnostika, anesteziyologiya, reanimasiya və stasionar xidmətlər göstəriləcək. Hazırda xəstəxanada 9 çarpayı yeri mövcuddur.